qocalar var, xəstələr var. Nə bilim, baxan yoxdur. Kimdə qocaya baxan? İnsana qiymət verən tapılsın ki, qocaya sonra baxsınlar. Bir insanlara qiymət uşaqların oynamağa yeri yox. Parkın yarısından götürülüb, yolun yarısından götürülüb. Bacamat neynəsən? Bacamat gecə gündüzümüz də yoxdur. Saat neçə 1-ə qədər işləyiblər onda. Yadındadır? 1-ə qədər, hə. Mən sizdə olmuşam. Bayram günü. Bayram günü 1-ə qədər düz işləyiblər. Evdə otura bilmirəm. Vallahi evdə otura bilmirəm. Sənədləri də düzgün deyil. Biz həmişə hara deyirik, space-i də demişdik, gəldilər, yoxladılar. Acavadxan küçəsində biz çəkilişə çağırırıq. Ancaq onların sənədləri pişi var idi. Maddələr çox pozulubdur, binaya çox yaxındır. Evlərdə oturmaq mümkün deyil. Bazar günü biz bu indi evimizdə otura bilmirik. Çıxmışıq çölə, həyətə ki, biz evdə oturmaq mümkün deyil. Məsələ ilə bağlı hara müraciət etmisiniz? Bakı Şəhər İcra Hakimiyyətinə, Şəhər Salma və Arxitektura Komitəsinə, Prezident Aparatına. Prezident aparatına ərizə vermişik. Təzədən cavab göndərirlər ki, bəs Cavadxan küçəsində orada heç bir tikinti getmir. Düzdür də, bunların axı sənədi bir şey var ki, küçəsindədir. Ancaq gətirib Cavadxan küçəsinin düz ortasında binaların həyətində hündür mərtəbəli bina tikirlər, altı da restoranlar. Ancaq məktəbin yanında biz görmüşük kitabxanalar. Biz xahiş edirik ki, bu tikintini dayandırsınlar, kitabxanayla, Zərifə Əlif adına kitabxanayla əvəz etsinlər. Qanun yoxdur. Bizim pulumuz var. Bütün strukturalar hara getmişik? Pulla strukturum. Qanunsuz bu tikilini qanunsuz aparırlar oğlum. Ona görə ki adres düz deyil. Bax bu Şəvari küçəsi burada deyil. Bu Cavadxan 68 bunlar gətirib burada tikilir. Bu elə birinci qanunsuzluq budur. Sıxlıq, biz prezidentimizə arxalandığımız kimi, prezident də bu xalqına arxalanır. Sizdən artıq dərəcədə xahiş edirik, mətbuatda işıqlandırın. Qoyun bu sakinləri prezident eşitsin, prezident bu tikilini dayandırsın. Dayandırsa ancaq prezident və xanımımız dayandıracaq. Biz arxalandıq prezidentimizə, başqa heç kimə yox. 16 mərtəbəli binanın ucaldılmasına 5 mərtəbə binalar arasında. Heç bir tikinti qanununda bu yoxdur. Heç bir tikinti qanununda yoxdur. Heç bir tikinti, yalnız bax bu görünən çəpərdən başqa heç nə çəkir. Burada heç bir təhlükəsizlik işi yoxdur. Bir mənalı şəkildə bütün sakinlər, bina sakinləri narazıdır bu tikintiyə. Şər atırlar bizə, böhtən atırlar bizə. Bax, çəkə bilərsiniz, kameranı qoyub, qapıdan çölə ayağımızı qoya bilmirik, amillət biz. Qapıdan çölə çıxa bilirik, bizim azadlığımız əlbəyir. Kameraları gör, hara veriblər, üzünü bu yana. Pəncərəni açıbırlar. Qapıdan çölə çıxan kimi, bunlar zəng eləyirlər polisə ki, biz harasa getdi şikayət üçün. Polis bizə dedi, gəlin burada, sizdə şikayət var, gəlin burada izahat verməlisiniz. Belə qanunsuzluq olur. Nə, deyirsən işlədə, işdən çıx gəl. Mən saat 7-dən sonra da polis idarələrində sürünməliyəm. Mən gecə sabıq buranın bünövrəsi qazılanda, gecə gündüz, bütün gün işləyiblər. Orada mənim üstümə böyük kamazı sürüblər. Gecə saat 3-də ki, ay insanlar icazə verin, yayın günüdür. 5 dəqiqə yataq səhər durub işə gedəcək. Kamazı düz üstümə sürdü ki, səni salaram kamazın altına əz yüz eləyərəm. Mən bura gəlirlər ki, oradan ev tələb eləyirsiniz. Gəlirlər ki, buradan nə bilim, nəsə tələb eləyirsiniz. Tələb eləmirik, özləri gəlib yalvarırca, icazə verincə. Bizim deyəndə ki, ay kişi, mənim evim var, evim içində icazə ver, mən rahat yaşayayım. Məni icazə ver, evimin içində olan nəyim varsa, evimin içində rahat yaşayayım. Bura icazə verir. Mən onlar heç nə istəyir. Tanıyıram kimdir o. Anam, qardaşım deyil. Qohumum deyil, əqrəbam deyil, əmim deyil, dayım deyil. Onun mənim evim içində nə işi var, onu sual verir. Nə işi var mənim evim içində yalvarmaq? Kimdir ki, mənim evim içində gəlir ki? Kim gəlirsin evin içində? Bu tikintini aparan dedi sahibiyəm. Əli adlı bir kişiydi yanında da. Baş buxaltır var idi, bir nəfər də ondan başqa var idi. Soruşuram, nə işi var mənim evimin içində? Xəstə yoldaşım, niyə qorxuzur o? Niyə? Soruşuram, cavab versin mənə. Ya özləri polisi verir. Yazıb səsimi mən, diktofona yazıb səsimi ona qoyacaq. Sən mənim evimin içində niyə girmirsən? Kimsən mənim evimin içində gəlib girmirsən? Uşaqların oynamaya yerləri yoxdur. Uşaqlar orada, daşlıqlarda, zatda oynayırlar, bir-birinə daş atırlar. Uşaqlar yazıqlar, haydan, harada oynasın. Hər olduqsa, Bakı Şəhər İcra Hakimiyyəti də sakinlər hamısı bir 30 nəfərə yaxın qəbul olunmuşuq. İkisinin də Eldar müəllim də, Samir müəllim də, bütün orada olan işçilər də hamısı deyirlər ki, heç bir icazə verməyiblər bu tikintiyə. Biz bilmirik ancaq tikinti niyə gedir. Kim tikintir, bəs kim icazə verir? Soruşuruq onlardan, bizə cavab, burada cavab versin. Kim icazə verir?
Necə tikinti gedə bilir bəs burada? Qanunsuzluqlar çoxdur. Xahiş edirik qanun daxilində bunu araşdırsınlar və sakinlərin narazılığını, nəzərə alıb bunları ləğv eləsinlər. Hər şeyimizi, işığımızı, havamızı, hər şeyimizi əlimizdən alırlar. Rahatlığımız əlimizdən alınır. Evlərimizdə otura bilmirik. Evimizi də əlimizdən alıblar. Belə çıxır ki, evimizi də əlimizdən alıblar. Bizim bu haq səsimizi evimə girən evimizi də əlimizdən alıblar. Bizim bu haq səsimizi xahiş edirik, çatdırın Mehriban xanıma, prezidentimizə. Bu məmurlar onların ətrafında dəmir hasar tikiblər. Bizim səsimiz çatmır onlara.